بسم الله الرحمن الرحیم لا حول ولا قوة الا بالله العلي العظیم اول شخص ید خلال فاطمه نبی مجرم اسلام بوده حضرت زهرای مرزیه اولین شخصیتی وجودی که وارد بهش دلازاخ با این چه امیر علیه السلام فاتح خیبردی با این چه امیر علیه السلام qəhrəmanə xeybər və ohuddi amma avvel şəxsi çi varid beheşt uley Allah mutalə məhzarində zəhrəy-i mürziyəti insanın dili qasir, ağlı heyran, qələm sınıftı burda çi gələ zəhrəy-i mürziyənün vasf-ı fəzilətliyə əhləbeyt özəri gəşang vasf elə bilər çi zəhrəy-i mürziyə çimdi fatimə çimdi Amogohi yəci az şübhəhati cizamədə əsas və usul-i Fatimiyə irat tuteylər şübhə varid eləylər. Deyilər ağa can peyğəmbərin öz qızıdır balasının tərifidir. Bu hünər deyr. Nə uzu billah, nə stəcir billah. Əmir Əli (s.a.) Zəhra (m.s.)-ı tərif eləməqün bir ansnan arzusun əhmiyəti yoxdu. حضرت سابلس و زمان بوری منم ننم زهرام منم اصولی من زنده جیمین دیلر وسی دی اولگسودی دیلار خب اونو اما از بردادی اولمای اهل سنت، اولمای مسیحیت، اولمای اهل لبنان جله زهرای مرزیانی فضیلت نقلی. به شخصی به نام سلیمان چتانی صاحب کتاب ذهی در نیام زهرای مرزیان باشده تعریف لمخلی زهر فضیلت نگللی بوره چی گهرمانلخ زور بازوا دور پهلوانلخ زور بازوا دور قهرمانی به مکنت و دارایی و سیروت دور بوری گهرمان او خانمی لاغرندام و نحیف اندام از سنینن دیانه تا این که ولایت سمسون حقیدن دفاع مبارج پهلو گاله بین و در دیوار سنسن اما ولایت سمسون بودی زهرای مرزیه شخص سنی Əhlüsünnətdən binam doktor Muhammad Abdiyam Abdiyamani acib bir nəqli var deyir. Bir cümlə dey mənfəqət deyəm. Innəha Fatime. Fatime Fatime-dir. Daha ola bir söz demək olmaz. Niyə? Dey-Zehra-yı Mürziyə bağ özü məsumdur, balaları məsumdur, atası məsumdur ve arz olsun öz sahibi amulusi Ali ibn Abi Talib masum di li za hazret Fatime Zehra salamullah aleyha inha Fatime Doktor Şeriatin vakti celî kitab ya Zeydar müred Zehra-yı merziye celîde memnunun intihab adında avara kaldım ki çi bu kitabın adını ne koyum Gördüm hər nə mənə istəyən bu kitabın adında qoyam dər muridi Fatime Zehra salamullah aleyha deyirəm o unvan xırdad edər muqabili Zehra-i Mürziya çox talaşdan zora deyə fəqat bu intixab elə bildim ki Fatime Fatime is. Və salam. Bundan artıq bir unvan vermək olmaz Zehra-i Mürziya istəyəsən beheş qoyasan adın. استیاسن جبروت گویاسان استیاسن ملکوت گویاسان استیاسن کائنات گویاسان دی جرد محمسی در مقابل زهرای مرزی زردی تزدی لذا فقط فاطمه فاطمه است شخصی به نام احمد خلیل جمعه اهل لبنان دی دی چاش منم امکان اولیدی زهرای مرزی یعنی فضائلین مرکب عوضین مش خوتنن روی گل های ارزوسون جلر یاز برای این چیز زهرای مرزیه آینه تمام نمای پیغمبر ایدی انسان بیدن آینه جتورر علی نه باخر اونا بی قسمتی از بدن اینجورر اما انسان بی سر دینا آینای که گد دایناسی دا دی اونو مقابلنده از نوچ انگشتان تا بالای سر ازونو آینا دا جوری بنا دیالر آینه تمام نما دی وقتی زهرای مرزی یعنی منشی رفتاری ایبادتی مثل پیغمبردی لذا بلند چه خانمون فضائلین جرخ لطافت نیازازان لزاده جرخ روی گلبرش های گلهای عالم به مرکب با مش خوتن یازاسان جی زهرای مرزیه چی میدی؟ عزیز در زهرای اون نتدن ویژه خسلتی و خصوصیات واردی اما اوی چی بیوننر منیم بحثم دی معاد باوری زهرای مرزیه دی Allahü Teâlâ Qur'an'da insanların inhirafın Sûre Sad ayet 26'da beyan edili. İnsan niyə doçarı ləğzə şolar? İnsan niyə həqə qoşı elər? İnsan niyə istər Cəhənnəmin əzabın canına ala bəmanə su yoməl hesab üçün qiyaməti yaddan çıxartar? انسان تمام درجیلیلری، انسان تمام دادگاهی پروندهلری، انسانی چیت زامیده استمه فرزانه زندیجی الیا هم از هم اطرافیانه مشلی زادیلی بی سزدی بمانه سو یوم الحساب چون گیامتی ورامو شلیب زهرای مرزیه الله متعال سوره دهر یا همان هل اتاده Ahl-e Beyti və Zəhra-y-Mərziyəni bəyan elə ki, bunlar kimdir? Buray enna nəxafə min rabbina yevmen abu sakamtiri. Ahl-e Beyt budurdi, qorxuları vardı. Bunlar özləri dey biz qorxuruq. Qiyamət günündən ki, onun abusuluğu gəlib bizi tuta. Zəhra-y-Mərziyə müstəhsərsiz bir vaxt gəldi, vaxtı İmam Həsən, İmam Sümməriz oldu. Arz olsun gəldi nəzrlədi. Və bu da əcibdir ki, qohi bizis yox İmam-ı Ma'sumi Allah cür təsəvvür eləyər. İmam-ı Ma'sum məriz oluy. İmam-ı Ma'sum təvəssül li, İmam-ı Ma'sum şifaətə Allahu mutalinin atayna al-uzote. Və bu da varımızdı ki, əgər ata balya dua eləyə peyğəmbər ümmətinə dua eləy. Nənə balaya dua eliyə bu dua müstəcabdir. Lizə arz olsun necə Həzrət Seyyidü Şəhəda, Cəhvuləzîn və zorçeş ümməti atana balanın cor çeşidi. Lizə istəməz dırnağına bir toşnaya, dizinə bir çambota. Zəhrai mərziyə gəldi nəzrlədi. Dedim: "Xudaya mənim balalarım İmam Həsən, İmam Hüseyn mərizdi. Xudaya bolara şifa ver. Mən də nəzrləyəm ki, 3 gün oruç tutaram." Biləsiz əz cümlə od nəzrlər iki qəbul olar özdə səri qəbul olar birin ruzədir. İnsan oruç nəzrləyə. İnsan su nəzrləyə ki, bi yanan ciyəri arzusun sirablıyə. İnsan qurbanlıq nəzrləyə. انسان حد نظر بلار سریع ال اجابتی لذا زهرای مرزیه وقتی چی بالالار شفا تا قرآن بوره ارزوسون آیه هفت سوره ای انسان دا بوره یوفون ند اهل بیت زهرای مز مرزیه جلدی و فائلت نظر نه نیا و دلیلی بودی و یخافون یومن کان شرهو مستطیرا بلان گرخصو باردی O cünici onun şerrindən heç kim əmanda deyil və insanı seytər elibdi. Yəni məad bawri dar zindiji əhl-beyt və Zəhra-yı Mərziyə və müstəhsərsən sufranı açıp istə iftar elə Zəhra-yı Mərziyə. Xاندان-ı ismetu təharətə bağ burayici bi şahsi gəldi məscid zəhrayə mərziyyət aamun verəy ona 21-ci gecə səri sofrə iftar ba inçi özünün ehtiyacı var o iftariya ki orucun açsın arz olsun yetimə verəy və 31-ci gecə əsira verə amma niyə bu cürə be xatirə qiyamət be xatirə məad ber bu iç insan bu güncərə دادگاه عدل الهی دا دیانسون و جوابگو اولسون زهرای مرزیانی ارزوسون کتاب غایت المرام شافعی بازلی که اهل سنت این کتاب دی اردا معاد باوری زهرای مرزیانی زهرای مرزیه شب عروس سیدی که بهترین شب زندگی بیدن زودد که جلب بیدن وارد اولا بخته بیدن Zəhra mərziyə varid oldiyəvə e, başladı hay hay ilə ağlamağa. Əmir Əli (ə.s.) -əl sual eləyir: "Zəhra can, bu iki nənön kənarında durmuna ağlayırsan?" deyir: "Yox." Bu sual eləyir: "Zəhra can, atından ayrılıbsan ona ağlayırsan?" deyir: "Yox." "Bə Zəhra can nəyə ağlayırsan?" Zəhrayə marziyə burdi Əli can əmuğli şebh-i dukhuli fi franşi be manzili kəd-i dukhuli ilə lahd-i və qəbr-i Əli can vaqti çün mən varid oldum sənin evə bu evə varid olmağı oxşatdım qəbr evinə varid olmağı Vicdanı bala qeyrətən han dünyanın xanımları ki bu cürətlən şeb-əruzusi ağasına deyəcək sənin evim qəbr oxu. Macə demək olar. Macə bu sözü həzm eləmək olar. Zindiciydə hər ittifaq düşdə deyəcəksən orda bir dənə bir söz deyibsən bu bədbəxtlik ona mərhubdur. Bu unvanda münü gələcək cəmidə mətrəh eləyəcək. Zindiqanlığında mətrəh eləyəcək və bu təvarrumdan zindici eləyəcək, bir döyüşüb eyniylə ürəyi cirçinliklə zindici eləyəcək ki, adın qoyacaq sən qərə doğru insansan